25 aprel Azərbaycanda sahibkarları günü ilə bağlı bölgələrdə fəaliyyət göstərən iş adamları Goranboy rayonunda keçirilən biznes forumda bir araya gəlib. Bir çox layihələrin müzakirə olunduğu biznes forumda işğaldan azad edilən ərazilərimizə yatırılacaq sərmayələr müzakirə mövzusu olub. Artıq Dağlıq Qarabağ və digər ərazilərdə yerli sahibkarların fəaliyyətlərinin genişləndirilməsi üçün Azərbaycan Sahibkarlar Konfederasiyası iş adamlarının təklif etdiyi layihələri İqtisadiyyat Nazirliyinə təqdim edib. Azərbaycan Sahibkarlar Konfederasiyası 44 günlük müharibə bitəndən dərhal sonra bütün sahibkarlara müraciət edib və həm bütün sahibkarlardan Qarabağa ait layihələrini, təkliflərinin hamısını toplayıb. Bugünkü gündə siz ona baxa da bilərsiniz və o təkliflərdə İqtisadiyyat Nazirliyinə təqdim edib. Bugün siz İqtisadiyyat Nazirliyinin saytında baxa bilərsiniz, 470-dən çox sahibkarların Qarabağla bağlı təklifləri var. Və sözsüz ki, bu təkliflər də vahid bərpa planı qurulan vaxtı İqtisadiyyat Nazirliyi tərəfindən nəzərə alınacaq. Bu günləri bütün sahibkarların hamısının məqsədi və məramı Qarabağda işğaldan azad olunmuş ərazilərdə bərpa işlərində aktiv iştirak eləmək, ora investisiya yatırmaq və oranın çiçəklənməsi üçün fəaliyyət göstərmək. İşğaldan azad olunan ərazilərdə yerli sahibkarların sərmayə yatıra biləcəyi sahələr olduqca çox şaxəldir. Sərmayə yatırımı kənd təsərrüfatı sektorundan başlayaraq turizm, restoran, otel kompleksləri kimi bir çox sahələrə əhatə edir. Bütün bu regionda azad olunmuş torpaqlarımızda hər bir iş görülməsində biz bir sahibkar kimi mən də orada olmağı arzulayıram. Artıq deyirsiniz restoran və otel biznesinin. Bəli, restoran və otel biznesinin. Sahibkarların özü də təbrik olundu. Həmi konfederasiya tərəfindən, bizim həmi yerli hakimiyyət tərəfindən və onlara göstərilən bu qayğı ilə onlar ruhlanıb, onlar daha da aktiv iştirak edəcəklər. Məlumat üçün bildirək ki, biznes forumda Gəncə, Goranboy və Qarabağ bölgələri üzrə sahibkarlar iştirak edib. Pandemiya qaydalarının gözlənilməsi səbəbindən biznes foruma qatıla bilməyən iş adamlarının təklifləri İqtisadiyyat Nazirliyinə çatdırılması üçün qeydiyyat alınıb.